Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. İyunun 17-si gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun dövlət sərhədinin Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatda qeyd edilib. Fransanın paytaxtı Parisdə bir qrup erməni Azərbaycan səfirliyinin mədəniyyət mərkəzinə hücum edib. Ermənilər Parisdə Qarabağa aparan yol filminin nümayişinin baş tutmaması üçün təxribat törətməyə çalışıblar. Onlar Şuşa, o cümlədən Qarabağla bağlı təxribatçı şüarlar səsləndiriblər. Təxribatçılar Fransanın Qarabağa aparan yol filminin çəkilişini və nümayişini təşkil etmiş RTV kanalına itirazlarını bildiriblər. Hücum zamanı Fransa-Azərbaycan Diyaloqu Assosiasiyasının vitse-prezidenti Aytən Muradova xəsarət alıb. Polis hadisə yerinə gələrək təxribatın qarşısını alıb.